İsrail İranın raket hücumlarına cavab olaraq Suriya və Yəməndə Tehranın dəstəklədiyi birləşmələrə və ya birbaşa İslam İnqilabi Keşikçiləri Korpusunun qüvvələrinə zərbələr endirə bilər. Bu barədə isə Politika nəşri məlumat yayır. Joe Bidenin köməkçiləri qeyd ediblər ki, Birləşmiş Ştatlar İranın hücumuna cavab tədbirləri ilə bağlı İsraillə fəal şəkildə məşğuldur. Buna hərbi zərbə də daxil ola bilər. Digər məsələlər arasında İranın Yəmən və ya Suriyada dəstəklədiyi qruplara və ya birbaşa Sepaha hücum ehtimalı da nəzərdən keçirilir deyə Politika belə yazır.